videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Azərbaycanın BRICS-ə üzvlük üçün müraciət etməsi geniş müzakirələrə səbəb olub. Prosesin Çinlə əlaqələrin möhkəmləndirilməsi fonunda baş verməsi diqqət çəkir. Bu baxımdan BRICS-ə üzvlük Bakının Pekinlə münasibətlərinin daha da yaxşılaşdırılması kimi dəyərləndirilir. Azərbaycanın Şərq blokunda təmsilçiliyini aktivləşdirməsi geopolitik balansa necə təsir göstərəcək? Bu, Bakını Qərb üçün daha vazkeçilməz edəcək, yoxsa hədəfə çevirəcək? Axar Az xəbər verir ki, politoloq Qabil Hüseynli Global Info Az açıqlamasında Azərbaycanın uzun illərdir balans siyasəti yeritdiyini bildirir. Bu siyasətin əsasını Ulu Öndər Heydər Əliyev qoyub, Prezident İlham Əliyev də hakimiyyəti boyu ona sadiq qaldı. Bugün balans prinsipi dövlət siyasətinin əsasını təşkil edir. Yəni Azərbaycan heç bir bloku seçmir, güc mərkəzlərinin birinin yanında digərinə qarşı mübarizə aparmır. Bakının indiki məqamda Pekinin yanında yer alıb Şərq blokuna qatılması inandırıcı deyil. Bu, Qərbi qarşımıza almaq deməkdir. Hesab edirəm ki, Azərbaycan Qərblə əməkdaşlıq kontekstində buna getməz. Hər nə qədər Qarabağ işğaldan azad olunsa da Ermənistanla münaqişə davam edir. Yəni Bakı balans siyasətindən geri addım atmayacaq, o bildirib. Politoloq Azərbaycanın Avropanın etibarlı enerji təminatçısı olduğunu qeyd edib. Bakı BRICS-in iqtisadi dividendlərindən faydalanmaq üçün Asiya bazarına girməyə çalışır. Belə olan təqdirdə hansısa bloku seçməkdən söhbət belə gedə bilməz. Rusiya-Ukrayna müharibəsi Qərbin Azərbaycana ehtiyacını artırır. Hətta bu ehtiyac Qərbin sülh müqaviləsində Bakının maraqları çərçivəsində yanaşma sərgiləməsi ilə də özünü göstərir. Belə bir zamanda Bakının Pekinin yanında mövqe sərgiləməsi Avropa bazarına çıxışımızı bağlaya bilər. Azərbaycan üçün qlobal balans çox vacibdir və bu dəyişməz siyasi kursdur.